tədris və tərbiyə müəssisəsi olan məktəblərdə müəllimlərin rolu bilirik ki, əvəzsizdir. Bəzən deyirlər ki, müəllim həm də psixoloq olmalıdır. Əlbəttə, bu doğrudur. Müəllim psixoloq qabiliyyətindən uşaqlarla davranışında istifadə edə bilər. Lakin, hər hansı şagirdin psixoloji probleminin həllində ona dərindən kömək edə bilməz. Belə olan halda köməyə kim gəlir? Məktəb psixoloqları. Bəs Gəncə məktəblərində bu sahədə vəziyyət necədir? Növbəti sujetimiz bu mövzu ətrafındadır. Diqqət ekranlara Ayşə Rızaeva mövzunu davam etdirəcək. Ələxsus da son zamanlar baş verən xoşagəlməz hallar, bədbəxt hadisələr məktəb psixoloqunun işinin əhəmiyyətini bir daha qabardır. Məktəb psixoloqları müasir təhsil sistemində uşaqların məktəb təlimi şəraitinə və həyatına uyğunlaşmasına təmin etmək, uşağın həyatında keçid və böhran dövrlərini xüsusi nəzarətdə saxlamaq üçün zəruri rol oynayırlar. Həmçinin onlar mürəkkəb davranış sərgiləyən uşaqlarla söhbətlər aparır, psixoloji səbəblərini aşkara çıxarır və aradan qaldırırlar. Biz həftədə ən azı siniflərə bir dəfə daxil oluruq, amma bu təkcə, yəni bu profilaktik mövzularla bağlı giririk. Amma bir də özümüzün müşahidələrimiz və müəllimlərin, rəhbərliyin, sinif rəhbərlərinin müraciəti əsasında giriş daha tez ola bilər. Birinci növbədə psixodiaqnostika işləri aparırıq ki, burada inkişafında, təlim tərbiyəsində müəyyən çətinlikləri olan uşaqları aşkar edirik, müəyyən inkişafında geriləmə olan uşaqları aşkar edirik və növbəti etaplarda biz onun korreksiya edilməsi üçün yəni texnikalar vasitəsilə onu aradan çıxardırıq. Və bizim xüsusi jurnallarımız var. Hər bir şagirdin təkcə dərsdə necə özünü apardı deyə yox, tənəffüs vaxtı da hansı sahələrə daha çox meyillidir, bütün bunlar haqqında bizim üçün qeyd dəftəri tuturuq, götürürük. Məktəb psixoloqları ilə həm söhbət olarkən bəlli oldu ki, şagirdlərin evdə və cəmiyyətdə yaşadıkları problemlər məktəb həyatlarına da yansıyır. Elə ona görə də bəzi şagirdlərlə psixoloji söhbətləri labüt hesab eləyirlər. O ki, qaldı məktəbdə yaşanan neqativ hallara. Negatif hallar əlbəttə ki, o nə qədər desək də danılmaz faktordur. Bəli, sinif rəhbər tərəfindən müraciət olunub və ya valideyn tərəfindən. Valideyni çağırmışıq, birgə əməkdaşlığımız, tövsiyələrimiz və şagirdlə fərdi konsultasiyalarımız, onlarla söhbətimiz yəni müsbət əlini tapıbdır. 2023-cü ildən bizim məktəbimizdə şagird davranış qaydaları tətbiq olunmağa başlanıb. Bu, bizim işimizin xeyrinədir, müsbət təsirini göstərir. Gəncə Daşkəsər Regional Təhsil İdarəsindən bildirildi ki, Gəncədə 45 ümumi təhsil müəssisəsi fəaliyyət göstərir ki, onların da hər birində psixoloq var. Hər min şagird üçün bir psixoloq fəaliyyət göstərir. Hər bir ümumi təhsil məktəbində psixoloq fəaliyyət göstərir. Psixoloqlar şagirdlərlə işi həyata keçirirlər. Onlar ümumi təhsil məktəblərində sağlam pedaqoji mühitin formalaşdırılmasında lazım tədbirlər həyata keçirirlər. Qeyd edim ki, Gəncə Daşkəsən Regional Təhsil İdarəsinin tabeliyində olan ümumi təhsil məktəblərinə psixoloqların işə qəbulu mərkəzləşdirilmiş qaydada müsabiqə əsasında həyata keçirilir. Mövzunun araşdırmasını apararkən təhsil eksperti Kamran Əsədovla da əlaqə saxladıq. Ekspert məktəblərdə şagird sayı ilə psixoloq sayının uzlaşmadığını və bu nüansın da məsələyə mənfi təsirini xüsusilə vurğuladı. Təkcə sayıların azlığı yox, həmçinin orta təhsil məktəblərində psixoloqların şagirdlərlə individual işləməsi üçün vaxt, məkan və resurslar yox. Hər bir psixoloq mütləq şəkildə şagirdlərin yaş xüsusiyyətinə və psixologiyasına uyğun ailə vəziyyətinə uyğun olaraq psixoloji xidmətlər göstərə bilsin. Bugün orta təhsil məktəblərimizdə ibtidai siniflərdə oxuyanlarla ümumi orta təhsildə tam orta təhsildə oxuyanların eyni psixoloqu var və qız və oğlan şagirdlərə eyni psixoloqlara xidmət göstərir. Bu yaxşı hal deyil. Mən düşünürəm ki, qız şagirdlər üçün ayrıca, oğlan şagirdlər üçün ayrıca psixoloq olmalıdır. Həmçinin psixoloq üçün ayrıca saatlar ayrılmalıdır. Psixoloqlar ən azı ayda bir dəfə bütün şagirdlər arasında sorğu keçirməlidir və psixoloji vəziyyəti gərgin olan hər hansı bir risk qrupuna aid olanlar müəyyənləşdirib onların individual işləməlidir. Demək ki, məktəblərdə yaşanan xoşagəlməz hadisələrin qarşısını almaq üçün görülən işlər yetərli deyil. Bir sözlə, məsələ psixoloqların ayrılmasında deyil, işin təkmilləşdirilməsində və təşkilindədir. Ayşə Rızaeva, Ramil İmranoğlu, Gəncə.